Hər vaxtınız xeyir olsun, dəyərli dostlar, əziz izləyicilər, xoş gördük hər birinizi, canlı yayında mən, Natiq Ədlovam. Ümid edirəm ki, siz də yaxşısınız, işləriniz qaydasındadır. Bugünkü canlı yayımın Taliyə Bağırzadiyə həsr olunacaq və çox xahiş edirəm ki, bu yayım sizin üçün də əhəmiyyətlidirsə, ona biganə qalmayıb öz dostlarınızla paylaşasınız, insanlara xəbər verəsiniz və bu yayım paralel olaraq yeni yaratdığımız YouTube kanalımızda da nümayiş olunur və onu şərh yerində paylaşmışam. Çox xahiş edirəm ki, onu da dostlarınıza çatdırın. Bizim üçün əhəmiyyətlidir, çünki yeni olduğuna görə o kanal bəzi insanlar xəbərsizdir və biz bilirik ki, insanlarımızın bir çoxu Facebook-dan istifadə eləmir, ancaq YouTube-dan istifadə etdiyinə görə lazımdır ki, həmin insanlar YouTube kanalımızdan xəbər tutsunlar ki, bu gedən canlı yayınları da olar bilsin. Əziz dostlar, bildiyiniz kimi Milli Şura martın 2-sinə yeni miting təyin edib. Bundan əvvəlki mitingdə, yəni yanvarın 19-unda keçirilən mitingdə əsas tələblərdən biri siyasi məhbuslara azadlıq idi. O tələb yenə də gündəmdə qalır. Çünki Azərbaycanda 150 nəfər civarında siyasi məhbus var və siyasi məhbusların sırası da sayı da günü-gündən artır. 2 marta təyin olunan mitingdə bizim tələbimiz Azərbaycan xalqının, ictimaiyyətinin tələbi ondan ibarətdir ki, zindanda saxlanan bu günahsız insanlar nəhayət azadlığa buraxılsın və onların arasında heç şübhəsiz ki, bizim inanclı qardaşlarımız da üstünlük təşkil edir və onların arasında Taliyə Bağırzadə də var. Bugünkü yayımı mən ona görə hesab elədim ki, Taliyə Bağırzadəyə həsr eləsək, daha düzgün ola bilər, faydalı ola bilər. Çünki Taliyə Bağırzadə ilə yanaşı, yanılmıramsa 70-ə yaxın insan bugün zindanda günahsız olaraq cəza çəkir və bizim bu yayımı etməkdə məqsədimiz bu insanların kimliyinə diqqət çəkməkdir, Taliyə Bağırzadənin obrazına diqqət çəkməkdədir və mən əlimdə olan müəyyən faktları sizə çatdıracağım. Çünki bildiyiniz kimi Azərbaycan hakimiyyəti Taliyə Bağırzadənin düşmən, terrorçu obrazını yaratmaqdan ötürü dəridən qabıqdan çıxır. Mən əlimdə olan bəzi faktları sizə çatdıracağım. Düzdür, o faktlar göydən gəlməyib və yaxud da bir hansısa mən daşın altından çıxartmamışam. O faktları biz hadisələr ilk gündən, cəryan edən gündən demişik. Sadəcə zaman olub ki, insanlarımız siyasi proseslərdən uzaq olub, dövr mətbuatı yaxşı izləməyiblər və o zamanda da Azərbaycan hökumətinin qılıncının dalının və qabağının kəsən vaxtları idi. Bütün gün öz televiziyalarında kampaniya aparırdı müxarifətə qarşı, Taliyə Bağırzadəyə qarşı və o hay-küyün içərisində həqiqətləri deyənlə də eşidilməz olurdu. İndi əlimizə fürsət düşüb, Azərbaycan ictimaiyyəti şükürlər olsun ki, artıq əvvəlki biganəliyi və siyasi proseslərə laqeydliyi kənara qoyub həssaslıq göstərir və bu həssaslıqdan istifadə edərək mən özümü borc verdim ki, Azərbaycan zindanında əzablara məruz qalan Taliyə Bağırzadə və onunla birgə olan siyasi məhbuslarımıza vaxtaşırı efir ayırım, vaxt ayırım. Taliyə Bağırzadədən başlayırıq. Növbəti həftədə, həftənin birinci, ikinci günündən başlayaraq çalışacağım ki, bütün siyasi məhbuslarımız barəsində mən belə bildiyim qabiliyyətim çatan formada müəyyən yayımlar edin. Siz də o insanları tanıyın, onların dırnaqarası günahlarının nədən ibarət olduğunu bilin və dostlarınızla paylaşın. İndilikdə isə mən keçəcəm Taliyə Bağırzadənin nəyə görə belə qəzəbə düçar olduğun, nəyə görə şərləndiyin və əlimdə olan faktları sizə çatdıracaq. Xüsusən ölüm və öldürmə ilə bağlı olan faktları və çox xahiş edirəm ki, siz də yayını paylaşın. Mən sözümü bitirəndən sonra bu efirdə görürsünüz, aşağıda mənim WhatsApp nömrəm yazılıb. Sizin də imkanınız var ki, zəng edib qoşulun, Taliyə Bağırzadə barəsində fikirlərinizi deyin. Deyin ki, o insanı necə qəbul edirsiniz, doğrudan mı o Azərbaycan hökumətinin təqdim etdiyi kimi bir vətən xainidir, terrorçudur və yaxud da başqa bir
dövlətin agentidir, yoxsa xalqımızın, millətimizin təəssübünü çəkən, onun azadlığı uğrunda çalışan bir adamdır. Mənim burada nə deməyimdən asılı olmayaraq, sizin fikir bildirməyə azadlığınız var və mən o şəraiti sizə söz verirəm ki, sadəcə efir etikasını qoruyaraq, gəlin, zəng edib fikirlərinizi deyin. Mən indi qayıdım lap başa Taleh Bağırzadə ilə bağlı ölüm və öldürülmə dedikdə nələri nəzərdə tuturam, o barədə sizi məlumatlandırım. Son prosesləri bilirsiniz, yəni 2005-ci ilin noyabrında Nardaranda Azərbaycan hakimiyyəti Taleh Bağırzadə və onun rəhbərliyi etdiyi Müsəlman Birliyi hərəkatına qarşı çox ağır dövlət cinayətə yol verdi. Orada insanlar öldü, 4 nəfər Taleh Bağırzadənin və Taleh Bağırzadənin tərəfdarları, 2 nəfər isə polis əməkdaşları. Mən o barədə ayrıca danışacağam. Hələlik biraz keçmişə gedirik. Taleh Bağırzadə ilə bağlı bu birinci ölüm işi deyildi Nardaranda. Azərbaycan hakimi Əli Taleh Bağırzadəyə görə bundan çox-çox əvvəl qana batmış. Bizi izləyən çox sayda insanlar var Facebookda və YouTube-da. Sizin hər birinizdən, əziz dostlar, çox xahiş edirəm ki, bu yayımı paylaşın. Çünki bu yayımda bizim efirimizdə deyilməyəcək, deyilməmiş bir çox həqiqətlər səslənəcək mənim tərəfimdən və bu o həqiqətlərdir ki, təksib olunmazdır. Heç kimin cürəti yoxdur ki, onları təksib eləsin. Deməli, əziz dostlar, bu Taleh Bağırzadə indi Qobustan həbsxanasında saxlanılır. Bu onun üçüncü məhkumluğudur. Birinci məhkumluğu 2011-ci ildə Təhsil Nazirliyi önündə hicab aksiyası ilə bağlı olmuşdu. Ondan sonra, təxminən bir 2 ildən sonra, 2 il yarımdan sonra Taleh Bağırzadə azadlığa çıxdı. 2013-cü ilin 2 aprelində Taleh Bağırzadəni və onun sürücüsünü narkotiklə şərləyib həbs etdilər. 2 aprel 2013-cü ildə yadınızda saxlayın. Bu, Taleh Bağırzadənin ikinci həbsidir. Həmin günü bir televiziyalar Taleh Bağırzadənin həbsi ilə yanaşı bir məlumat da yaydı və bu yayılan məlumat Taleh Bağırzadənin həbsi barəsində, həbsi qədər narahatlıq yaradan, həyəcan doğuran məsələ idi. Bildirilirdi ki, Bakı şəhər sakinləri 2 nəfər, Vüsal Salihov və Royal Əskərov həbs olunub. Bu şəxslər Taleh Bağırzadənin tərəfdarlarıdır və onlar Bakı şəhər icra hakimiyyətini yandırmaq istəyirmişlər. Bunu təbii ki, öz təqdimatları ilə verdilər, o insanların şəkillərin, videoların nümayiş etdirdilər. Artıq bu informasiya yayılanda, bu iki informasiya Taleh Bağırzadənin narkotiklə həbsi və bu iki şəxsin Bakı şəhər icra hakimiyyətinin yandırılması, yandırmaq istədiyi barədə informasiya yayılanda artıq hər kəs başa düşdü ki, Azərbaycan hakimiyyətinin Taleh Bağırzadə ilə bağlı çox ciddi planları var. O insanların Taleh Bağırzadə ilə təşkilati bağlılığı sonra məhkəmə prosesində nə sonra üzə çıxmadı. Sadəcə o insanlar özləri də etiraf etdilər ki, bəli, belə bir niyyətləri olub, yəni Taleh Bağırzadənin həbsinə görə yox, ümumi dindarlara olan Bakı şəhər icra hakimiyyət tərəfindən olan təziqlərə etiraz olaraq Meryan Hacbala Abtalıboğlu binasının qapısını yandırmaq istəyirlər. O zaman da bildiyiniz kimi həm hicaba, məktəbdə hicablara, hicablı tələbələrə, şagirdlərə qadağa qoyulmuşdu, azan qadağan olmuşdu Bakı şəhər icra hakimiyyət tərəfindən. İndi bilmirəm, səsküzləndiricilərlə azanın verilməsi indi Bakıda mümkündür, yoxsa yox. O zaman belə bir qadağa qoyulmuşdu. Eyni zamanda Taleh Bağırzadə də yenicə çıxmışdı. Bakının hansısa bir kəndində, məsciddə xütbələr deyirdi, ona da təziqlər var idi və bu iki gənc, yeni təxminən 25, bəlkə də 28 yaşında olan gənclər idi. Artıq azadlıqdadırlar. Belə qərara gəliblər ki, öz dillərində gedib Bakı şəhər icra hakimiyyətini cəzalandırsınlar və bunlar öz əməllərinə heç başlamamışdan yaxalanmışlar. Necə olmuşdu, nə tər olmuşdu, mən bunu bilmirəm. Kimsə onlara, onlar barəsində xəbər vermişdi və yaxud da onlar
səriştəsizlik eləmişdilər. Yəni onların əməllərinə başlamamışdan yaxalanmışdılar. Və bu da polis üçün, Azərbaycan hakimiyyəti üçün yaxşı bir bəhanə vermişdi ki, baş verən bu hadisəni Taleh Bağırzadəyə bağlasınlar. Yəni o zaman belə təqdim edirdilər ki, Taleh Bağırzadə deyib ki, mən tutulsam belə şuluq işlər görüm, ajitaj yaradım, sabotaj yaradım. Və bu iki gəncə qarşı olduqca ağır işgəncələr verilmişdi ki, onlar Taleh Bağırzadəyə qarşı bu şəkildə ifadə versinlər. Onlar sonra məhkəmədə bunları dedilər ki, onlara günlərlə ağır işgəncələr verilib, yaxınları, əzizlərinin əzizləri təhdid olunub, elektriklə onları incidiblər. Yəni 21-ci əsrdə Bakıda azərbaycanlı Azərbaycana, azərbaycanlıya elektriklə işgəncə verir. Amma o adamlar öz əməllərini səmimi şəkildə etiraf etdilər. Dedilər ki, biz bu işə görə bunu etmək istəyirdik, edə bilməmişik. Amma Taleh Bağırzadə ilə bunun heç bir bağlılığı yoxdur. Yəni nə Taleh Bağırzadə bizə belə bir göstəriş verib, nə də heç kimsə. Biz sadəcə öz daxili rəyimizlə bu addımı atmaq istəmişik. Bu cinayət işi barəsində mən təfsilatına, təfərrüatlarına getmək istəmirəm. Burada ölüm işindən danışacağım. Deməli, həmin işdə bir nəfər də şahid kimi keçirdi. Bu, Kamran Seyidov adlı Sokarın işçisidir. Kamran Seyidov. Kamran Seyidov artıq həyatda yoxdur. O intihar edib, özdə Seyid idi. Niyə intihar edib? Bax, bunu mən indi nəql edəcəm və istəyirəm ki, bu məsələni hər biriniz bilin, paylaşın, qınayın, lənətləyin, əlinizdən nə gəlirsə, yəni həqiqəti diri saxlayın. Ən azı bilin, mənim bu deyəcəklərimə şahid olun ki, Azərbaycanda necə dəhşətlər baş verir və həm də bu dəhşətlərin əsas əzab keçilərindən biri Taleh Bağırzadədir. İnsan heç bir cinayət etmədiyi halda, yalnız dindar olub, haqqı dediyinə görə, ölkədəki sosial-siyasi problemləri qabartdığına görə Azərbaycan hakimiyyət tərəfindən görür necə zülüm, zillət, məşəqqətlərə məruz qalır. Əvvəlcə adın çəkdiyim Vüsal Salihov və Rüyal Əskərovun işi ilə bağlı şahid kimi Kamran Seyidovu da məhkəmədə dindirmək istəyir. Amma prosesin gedişində məlum oldu ki, Kamran Seyidov intihar edib və bu intihara görə öz yaxınlarına, dostlarına, öz imzası ilə məktub qoyub gedib. Mən o məktubu məhkəmədə adın bayaq çəkdiyim şəxslərin vəkili olan Yavər Hüseyn açıqlamışdı. Mən indi Kamran Seyidovun, mərhum Kamran Seyidovun öz dəstixətti ilə yazdığı məktubu sizə nümayiş etdirəcəm. Həmin məktubu o zaman Azadlıq qəzetində dərc etmişdi. Mən indi onun Kamran Seyidovun məktubunu sizə nümayiş etdirirəm və bu məktubu sizin üçün oxumağa çalışacağım ki, bilin Kamran Seyidov nəyə görə intihar etdi, onun ölümünün səbəbkarı kimdir, nədir? Bir daha xatırladım ki, Kamran Seyidov şahid kimi məhkəmədə dindirilirdi və dindirilmək istəyirdi və günlərin bir günündə vəkil gəldi ki, Kamran Seyidov həyatda yoxdur və bir məktub qoyub gedib. Kamran Seyidov Taleh Bağırzadəyə görə intihar edib. İntiharın səbəbin o öz məktubunda yazıb və mən o məktubu indi olduğu kimi sizə oxuyuram. Siz də paylaşın, xahiş edirəm. Mən Seyidov Kamran Nazimoğlu bu yazını yazıb bildirirəm ki, mən 06.04.2013-cü il tarixdə Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsi tərəfindən şübhəli şəxs qismində saxlanmışdım. Ayın 6-cı apreldə, yəni o vaxt ki, Taleh Bağırzadə artıq 4 gün idi həbs olunmuşdu. Saxlanmağımın səbəbi isə Bəxtiyar Qurbanov və Royal Əskərovun 31.03.2013-cü il tarixdə mənim yaşadığım həyətdə
mənimlə görüşməkləri olmuşdu. Görüş zamanı Bəxtiyar 900 manat borcu olmasını və bu borcu başına bir iş gələrsə ödənilməsinə kömək etməsini xahiş etdi. Onlar görmək istədikləri işi, yəni hicab qadağası və Taleh Bağırovun tutulmasına ehtiraz əlaməti olaraq Bakı şəhər icra hakimiyyətinin qapısını yandırmaq istədiklərini bildirdilər. Məni 2 gecə banda deldə saxladılar. Dindirilmə zamanı olduğu kimi ifadə verdim. Mənə təzyiq edib istəyirdilər ki, mən deyim ki, güya Taleh Bağırov onlara deyib ki, məni tutsalar ajitaj salarsınız. Səhhətim və psixoloji durumum pis olduğundan təzyiqlərə dözə bilmədim. Onlar məndən istədikləri ifadəni aldılar. Hətta ifadəm Daxili İşlər Nazirliyinin arxiv idarəsi tərəfindən lentə alındı. Artıq mən 6 aydır ki, əzab çəkirəm. Ona görə də bu yazını yazmaq qərarına gəldim. Qoy o idarənin rəhbərliyi və işçiləri Allah qarşısında cavab versinlər. Görün, bunlar Hacı Talihdən necə qorxurlar ki, onu mühakimə etmək üçün nəyə desən gedirlər. Əfsuslar olsun ki, mən də onların ambisiyalarının qurbanı oldum. Hacıcan, sənə and verirəm Uca Allaha, sənə and verirəm Məhəmməd Ali Məhəmmədə məni bağışla. İmam Hüseyin əleyhissalama fatirinə məni halal et. Mən sənin qədrini bilmədim. Qardaşlar, sizin də hamınızdan üzr istəyirəm. Hacı Talihə sahib çıxın. Xalqımızın bu cür qorxmadan haqq sözünü bəyan edən oğullara çox ehtiyacı var. Ey əziz qardaşlar, əlbir olun, yoxsa mənim kimisinin başını yedikləri kimi sizin də başınızı tək-tək yiyəcəklər. Bir daha bildirirəm ki, mən tərəfindən əlaxüsus video görüntüdə olan ifadələr yalandır. Ümid edirəm ki, bu yazımın kiminsə xeyrinə olacaq. Allah bütün qardaşları bu zalimin şərindən qorusun. Bütün bunlara ehtiraz olaraq mən sizi tərk edirəm. Xahiş edirəm, məni qınamayın. Mən bu yazını bəzi qatlara çatdıracam. Əgər qorxmasalar, lazım olan yerdə açıqlayacaqlar. Salam olsun bütün qardaşlara, Allahın rəhməti və bərəkəti olsun üzərinizə. Əgər mümkünsə, mənim üçün Allahdan bağışlanma diləyin. Zindanda olan qardaşlara azadlıq, Allahın salamı olsun Məhəmməd və Ali Məhəmmədə. Allahın lənəti olsun onların və İslamın düşmənlərinə. Mən bu yazının doğruluğunu öz imzamla təsdiq edirəm. 25 sentyabr 2013-cü il. Əziz dostlar, oxuduğum bu yazı, oxuduğum bu vida məktubu Kamran Seyidovun idi. Mən onun intihardan əvvəl yazdığı məktubu olduğu kimi oxudum. Bir daha sizin xatirinizə çatdırım ki, Kamran Seyidov bu məktubu ona görə yazmışdı ki, ondan işgəncə yolu ilə banda dildə Hacı Talihin əleyhinə ifadə alıblar və o ifadəni videoya çəkiblər. Bu insan isə 6 ay verdi və o yazdığı saxta izahatın əzabını yaşayıb, əziyyətin yaşayıb, vicdanlı adamdır çünki və nəhayət dözməyib, intihar edib, axırda da bu məktubu bıraxdı ki, Hacı Talihin bu məsələlərlə heç bir əlaqəsi yoxdur, onu şər deyirlər, ona böhtan atırlar və mənim gücüm ancaq ona çatır ki, öz canıma qıyım və özümü öldürüm. Bu bizim tariximizdə təxminən yox, elə dəqiq 6 il bundan əvvəl sentyabrda baş verən hadisə idi. İnsanın adını sizə dedim, Kamran Seyidov. Onu banda deyil, bu hakimiyyət Taleh Bağırzadəni şərləmək üçün mənəvi terrora məruz qoydu. Öz iradəsinin əleyhinə ifadə verməyə məcbur etdi və nəhayət bu vicdanlı insan dözməyib intihar elədi. Bu, Hacı Taleh ilə bağlı Azərbaycan hakimiyyətinin əlinin qana batmasını göstərən birinci hadisə idi. Hacı Talehin ikinci həbsində başqa bir maraqlı hadisə oldu. Bu maraqlı hadisə barəsində onun vəkili Cavad Cavadov məlumat vermişdi və mən o zaman onu
Azadlıq qəzetində yaymışdı. Deməli, bunlar Hacı Talehi şərləmək istəyirdilər, onu məğlub etmək istəyirdilər. İkinci həbsindən danışırız. Amma məlum oldu ki, Hacını istintaq edən müstəntiq onun oradakı davranışından, danışıqlarından, mənəvi keyfiyyətlərindən təsirlənərək sistemdən istifa verdi, uzaqlaşdı. Həmin məsələ barəsində də dövrü mətbuatda məqalə gedib, mən o məqaləni də olduğu kimi sizə oxuyayım. Çox maraqlı məqalədir. Bu məqalə 26 avqust 2013-cü ildə dərc olunub. Bu məqaləni də sizin üçün oxuyayım. Hazırlığı ilə bağlı maraqlı məqamlardan biridir. Xoşunuza gəlsə, bəyənsəniz paylaşın ki, qoy insanlarımız bilsin bu kimi hadisələri. Hacı Talehin müstəntiqi vəzifəsindən niyə istifa verdi? Məqalə dərc olunub 26 avqust 2013-cü ildə. Azərbaycan hüquq mühafizə sistemində sensasiya sayılacaq hadisə baş verib. Bu barədə məlumatı vicdan məhbusu Talib Bağırzadənin vəkili Cavad Cavadov istimailəşdirib. Vəkilin sözlərinə görə Talib Bağırzadə müstəntiqləri ilə ünsiyyətdə imkan olduğu qədər onları səhv yoldan çəkindirən söhbətlər edir. Bu yöndə söhbətlərdən birini də müstəntiq Vüsal Salihovla aparıb. Talib Bağırzadə ona Peyğəmbərin, imamların həyatından, İslam ehkamlarından danışıb, çoxlu hədislər söyləyib, söhbət nəticəsiz qalmayıb. Vüsal Seyidov ərizəsini yazıb, orqanlardan könüllü çıxıb. Vəkilin məlumatına görə, müstəntiq işdən çıxmaqla bəzilərinin öz yaramazlığına haqq qazandırmaq üçün istifadə etdiyi şəraitlə, yəni işsiz qalmaq, ailəsini dolandıra bilmək kimi vəziyyətlə üzləşməyib. Keçmiş müstəntiq özünə yeni iş tapıb, ailəsini halal yolla dolandırır. Onun yerinə çox şad oldum. Allah bütün məmurlara bunu qismət etsin. Bu sistemdə dövlət məmuru olmaq özünü həlak etmək deməkdir, deyə vəkil Cavadov bildirib. Mən onlar barəsində elə bu efirdən onları qonaq çağırıb sizdən tanış edərəm, danışdırarım bu faktdır. Nəhayət, əziz dostlar, keçirik qanlı Nardaran hadisəsinə. Talib Bağırzadəyə qarşı ittihamlardan ən bir böyüyü. Efirimizə zəng gəlir, bu zəngi qəbul edək, sonra mən Nardaran məsələsini sizlə müzakirə edəcəm. Orada vəfat edən xüsusən polislərlə bağlı. Çünki ən böyük qara PR kampaniyası Talib Bağırzadəyə qarşı Nardaranda olan ölümlərlə bağlıdır. Mən əlimizdə olan faktları sizə nümayiş etdirəcəm. Alo, buyurun, efirdəsiniz, eşidirik. Çox sağ olun, çox yaxşı. Biraz uzadan danışın, zəhmət olmasa izləyicilərimiz də sizi eşitsin. Sizə təşəkkür edirəm, qardaş. Belə bir vaxtda, belə bir halda bu cür oğullarımızı yad etdiyimiz üçün, onların haqqını müdafiə etdiyimiz üçün. Qaldı ki, mən bu söhbətə bir Leyla xanımın fikri ilə başlamaq istəyirəm, bir sözü ilə. Leyla xanım həstəliyi haqqında o gələcəyin Nelson Mandelasıdır kimi bir fikir söyləmişdi ki, həqiqətən bu gənci düzgün dəyərləndirə bilmirik. Necə ki, bir vaxtı Nelson Mandela'nı da öz yaşadığı zamanda əhatəsi, mühütü düzgün dəyərləndirə bilmədi, amma yenə də Allah onu sonda xalqın qəlbinə salaraq, sonda onun kimliyini bütün xalqa çatdıraraq Nelson Mandela'nı o düşdüyü durumlarda xilas edib xalqın qəhrəmanına çevirir. Bugün Hacı Talib ki, onun haqqında qaldırılan əsassız ittihamlar var. Heç biri ki, məsələn, vəkillər tərəfdən onun yalan olunmasının yüzlərcə vəsadətnaməsi qaldırıldı. Amma bunların heç biri həmin hakimlər tərəfdən təmin olunmadı. Bugün Hacı Talib həqiqətən ölkəmizdə məzlum bir durumdadır. Elə bir durumda, elə bir pozisiyadadır ki, onun tutduğu əqidə təhvil alıb bu qardaşa qarşı biganəlik, çoxluq tərəfdən biganəlik sərgilənməyinlə qardaş məzlum durumda hal-hazırda çətinlikdədir. Bunlar hamısı bir imtihandır, bunlar hamısı inşallah ki, keçicidir. Allah hər bir bəndəsini hansısa bir çətinliklərlə, hansısa bir məqamlara çatmaq üçün, dəyər vermək üçün imtihanlar edir.
Bu imtahanlar inşallah bir gün sona çatacaq. Bir gün o qardaşlar həqiqətən o xalq üçün, millət üçün, din üçün ki, nə cür şövqlə, nə cür bu çətinliklərə dözərək heç bir zalim önündə zərrə belə dala addım qoymayıb, nə cür mərdcəsinə durduğunu inşallah bütün xalqımız Allah agah edəcək. Bunun intizarındayım. Təşəkkür edirəm, çox müəttərəm. Allah kömək olsun, qardaş. Bir də biz, ki, məsələn, son günlər baş verən hadisələrlə, ki, mitinglərin qoyduğu təsirlərdən deyək və yaxud da ki, Mehman Hüseynovun o hadisələrindən deyək ki, hökumət dərhal paralelini bunların üzərində bir təxribat kampaniyası hesabata açıb onları Avropadan olan təzyiqlərə qarşı göstərmək ki, yəni əgər siz hansısa mənə sanksiyalar qoysanız, hansısa bizə sanksiyalar qoysanız, paralelində Hacı Talehdir, güya şəriət dövləti yaratmaq istəyəndir, Milli Şura güya bunlarla iş birliyindədir kimi şovunu Avropaya təqdim eləməklə öz belə deyək də iqtidarlarının ömrünü uzatmağa çalışırlar. Bizlər gələk fəal olaq, bu mövzularda onların haqqını gündəmə təyin edək, onların yaratdığı şovların ikisini açır, hükumətin bunlar üzərində qurduğu bu əks kampaniyaları ifşa edək. Təşəkkür edirəm bəy. Çox minnətdarım. Çox minnətdarım. Təşəkkür. Əziz dostlar, paylaşın, xahiş edirəm. Bizim müzakirəmiz davam edəcək. Sizin də imkanınız olacaq. Mən şərait yaradacaq. Zəng edib efirə Talib Ağırzadə ilə bağlı fikirlərinizi deyə bilərsiniz. Mən tənqidi fikirlərə də açıqam. Kimin tənqidləri varsa, onlar da zəng edib deyə bilər. Yəni, efirimiz azad efirdir. Sadəcə müəyyən efir etikasını gözləmək şərti ilə efirimizə zəng eləyən bu izləyicimiz bir çox məqamlara toxundu, vacib məqamlara. Mən onlar barəsində də danışacağım ki, Talib Ağırzadəyə məsələn deyirlər, İran agentidir, filandır. Bu məsələni biz ayrıca müzakirə edəcəyik. Daha bir zəngi qəbul edək. Mən edilən zənglərdə səslənən fikirlərlə bağlı qeydlər götürürəm, onlara da cavab verəcəm. Buyurun, eşidirik sizi, qardaş, buyurun. Axşamınız xeyir olsun. Ucadan tanışın, zəhmət olmasa. Baş üstə, bu elə bir mövzudur ki, burada ucadan danışmaq lazımdır. Çox xahiş edirəm Matib bəy sizdən. Aşağıdakı yazılara diqqət edəsiniz. Yəni, bəzi şərəfsizlər deyimmi, bəzi ləyaqətsiz insanlar mı deyim, nə deyimsə, haqq uğrunda mübarizə aparan insan haqqında ağzına gələni yazmaq, düşüncəsiz, səviyyəsiz, biz Azərbaycanlıyıq. O haqq, hamı bütün Azərbaycan birini Talib Ağırzadə haqq uğrunda mübarizə aparır. Nə onun məzhəbə aidiyyatı yoxdur, nə onun hansı yolla getdiyinə aidiyyatı yoxdur. Və bilməyənlərə çatdırmaq istəyirəm ki, Talib Ağırzadə Milli Şuranın üzvüdür. Bilməyənlər qoy bilsin. Natiq bəy, çox sizdən xahiş edirəm, sizdən minnətdarımı bildirəm ki, bu məsələni ictimaiyyətləşdirdiniz və bilməyənlər də qoy bilsinlər. Hal-hazırda bəlkə də o bütün vicdan və siyasi məhbuslarımızın ən ağır işgəncələr Talib Ağırzadə başda olmaqla bütün nərdaran məhbuslarım, dindar qarşı. Doğru. Təşəkkür edirəm bəy, çox minnətdarım. Ən zülüm onlara belə və xahiş edirəm ki, bütün dindarlar da, bütün azərbaycanlılar da bu məsələlərə ciddi yanaşsınlar, boş baxmasınlar. Təşəkkür. Bunlar bizim Əziz dostlar, yayını paylaşın. Mən burada bəzi qeydləri götürdüm, onunla bağlı bildirim. Birinci, trollarla bağlı və yaxud da bu bizim yayım gedərkən aşağıda şərh yazan insanlarla bağlı. İstər Talib Ağırzadə olsun, istər bir başqası ilə bağlı, əziz dostlar. Mən dəfələrlə deyirəm, bax burada. Tənqidiniz varsa, razılar tutmadığınız fikirlər varsa, çalışın ki, onları etika çərçivəsində, mədəniyyət çərçivəsində deyin, səsləndirin, efirə zəng vurun, cavablandıram. Yoxsa insanların ləyaqətinə toxunan, söhüş yazan hər kəs bilsin ki, söhüşün iki başı olur, təhqirin iki başı olur. Yəni, insan əgər özünə hörmət edirsə, başqası ilə də davrananda, xüsusən zindanda olan, sizə cavab vermək imkanı olmayan insan barəsində ifadələr işlədəndə ehtiyatlı olun. Dərhal bir məsələyə toxunun. Sonra mən bu Nardaranda öldürülən insanlarla bağlı, xüsusən polislərlə bağlı çox vacib, çox ciddi bir məlumat sizinlə buluşacağım. Əziz dostlar, Azərbaycan hakimiyyəti
əl altında olan trollar, agentlər vasitəsilə Talib Ağırzadə barəsində belə bir fikir formalaşdırmaq istəyir ki, Talib Ağırzadə İranın agentidir, İrana işləyir. Bilin, hətta bu hakimiyyət özü, o saxta prokurorları, saxta məhkəmələri, saxta istintakçıları vasitəsilə belə tikdiyi o qalın cinayət işi var. Orada bir kəlmə Talib Ağırzadənin hansısa bir xarici ölkəyə, İran olsun, Turan olsun və yaxud da bir başqası olsun, ora işləməsi barəsində bir kəlmə fikir yaza bilməyib. Təkrar edirəm, Talib Ağırzadə bugün 20 il azadlıqdan məhrum olur. Cinayət məcəlləsinin, nə bilim, ora 50-60 maddəsini veriblər bu insana və onunla birgə mühakimə olunanlar. Amma onların arasında İran agenti, Turan agenti olması barəsində maddə yoxdur, ittiham yoxdur. Yəni, bir fikri ilə sürəndə çalışın, onu öyrənin, əsaslanın, əsaslandırın. İnsanı tənqid edəndə də əsaslı tənqid edin. Talib Ağırzadənin belə bir ittihamı yoxdur. Ümumiyyətlə, Talib Ağırzadə mənim rəyimə görə Azərbaycanı sevən, millətini sevən, xalqını, dinini sevən, əxlaqlı bir insandır. Azərbaycan hakimiyyətinin də onun başına ard-arda gətirdiyi bu müsibətlərin yeganə səbəbi odur ki, Talib Ağırzadə öz üzərinə böyük missiya götürdü. Uzun illər idi ki, Azərbaycan hakimiyyəti, bəzi Azərbaycandan kənarda olan dairələr, istər bizə yaxın, istər uzaq olsun, Azərbaycan daxilində təfriqə yaratmaqdan ötürü bu dini camiyi ilə, dini olmayan camiyə, bu siyasi fəallar arasında ixtilaf yaratmaqda maraqlı olur. Dini camiyə hesab edib ki, bu demokratik mübarizə aparan adamlar qərbin, nə bilim, başqa bir ölkənin cəsuslarıdır. Əks düşərgədə də bəziləri hesab edib ki, bu dindarlar bəzi Səudiyyənin agentidir, bəzi İran agentidir. Əsl həqiqətsə belə deyil. Bəli, doğrudan da başqa ölkələrin marağına xidmət edən istər dindar, istər dindar olmayan Azərbaycanlarımız var. Amma onların arasında Talib Ağırzadə yoxdur. Mən bəzi həqiqətlər var, onları bu gün dilə gətirməliyəm. Məsələn, Talib Ağırzadə həbs olunanda, xüsusən onun İrana bağlı olması ilə bağlı nə qədər insanlara bunlar şərəfsizcəsinə statuslar, məqalələr yazdırdılar, televiziya vasitəsilə qara kampaniyalar apardılar ki, Talib Ağırzadə İranın adamdır, oradan təlimatlanır, güvə şəriyyət dövləti quracaqmış və s. Bilirsiniz mi, Azərbaycanda çox populyar İranın bir kanalı var, Səhər televiziyası. Bu kanalın arxivi internetdədir, siz araşdıra bilərsiniz. Orada bir axtarış bölməsi var. Vurun Talib Ağırzadənin adına, baxın. Talib Ağırzadənin başına gətirilən müsibətləri Kanadadan tutmuş Avstriyaya qədər bütün dünya mətbuatı yayıldı. Banda dildə ona və onun dostlarına hansı insanın tükün ürpədən işgəncələr verilmişdi, hansı ləyəqəsizliyə yol verilmişdi. Amma o İranın səhər kanalı cüzidən də bir cüzi informasiya ayırdı Talib Ağırzadə və onunla birgə mühakimə olunan dindarlara qarşı. Səhər kanalı, mən Azərbaycan dilində yayınlanan Səhər kanalı deyirəm. Həbəşistanda, uzaq Afrikada, nə bilim, Yaponiyada inəyə xəstələnən müsəlmanlar barəsində də xəbər verir. Yaxşıdır, qoy versin. Yəni, xəbərdir. Amma düz ağızlarının içərisində və İrana işləməkdə ittiham olunan, zülüm görən bu insan barəsində onlar xəbər vermədilər. Və internet yenə də bizim şahidimizdir, mənə inanmayıb. İnternetdə gedən informasiyalara inana bilərsiniz, yəni araşdırmaqla. Talib Ağırzadə bu şəkildə həbs olunub, işgəncəyə məruz qalınan az sonra İranla, İranın siyasi hakimiyyəti ilə Azərbaycan siyasi hakimiyyəti arasında çox qardaşlaşma mühitini biz müşahidə etdik. İranın nazirləri Azərbaycana gəldi, Azərbaycanın nazirləri İrana getdi, İranla ortaq projeylər açıldı. Zavod açdılar, fabrik açdılar, dəmir yolu açmağa başladılar və bir-birinin qardaşlıq bəyanatları verdilər. Əlbəttə, qoy olsun, bu da olsun. Biz istəmirik ki, Azərbaycanın qonşuları ilə problemi olsun. Amma bu necə bir ziddiyyətdir? Bir tərəfdən sən İranı ittiham edirsən ki, sən mənim ölkəmdə dövlət çevrilişi etmək istəyirsən, şəriət dövləti qurmaq istəyirsən və bu ittihamla öz layiqli, vicdanlı, əxlaqlı vətəndaşları
terrorçu kimi qələm edib tanıtdırırsan, onları ailələrinə məhrum qoyursan, ömürlərini oğurlayırsan, işgəncələrə məruz qoyub öldürürsən, o bir tərəfdən gedib İranla özün dostluq edirsən. Bu riyakarlıqdır. Bu Azərbaycan insanına qarşı düşmənçilikdir. Və bunu həyata keçirən Azərbaycan hakimiyyəti, əziz insanlar, əziz dostlar. Hökumət televiziyası, hökumət mətbuatı Taleh Bağırzadə barəsində düzgün informasiya verirsə, deməli sizin barəsində onların dedikləri də düzgündür. Nə deyirlər? Deyirlər ki, Azərbaycan insanı dünyanın ən xoşbaxt insanıdır. Azərbaycan insanı deyirlər ki, pulsuz səhiyyə ilə təmin olunur. Deməli düz deyirlər. Deyirlər ki, Azərbaycan insanı gəliri o qədər ki, xərcləyib qutara bilmir. Deməli bunlar da düz deyirlər. Deyirlər ki, ölkəmiz dünyanın ən inkişaf eləmiş dövlətidir. Hətta Avropalılar bizə qibt edir. Hökumətin bu yalanlarına siz gülmürsünüz. Necə olur ki, hökumətin başqa mövzularda dedikləri hamısı yalan olur, amma Taleh Bağırzadə ilə bağlı dedikləri doğru olur. Və mən Facebookda və digər sosial məkanda bu mübahisələrə düşəndə ki, o insanlar ki, deyirlər Taleh Bağırzadə agentliyi, dövlətimizin düşmənidir və s. terrorçudur. Mən o dostlardan soruşuram ki, siz heç olmaya bu hökumətin özünün tikdiyi, o saxta cinayət işi ilə tanışsız mı? Heç olmaya Taleh Bağırzadənin il yarım davam edən məhkəmə prosesində vəkillərin qaldırdığı və orada mühakimə olunan məhkumların dediyi ifadələrlə tanışsız mı? Məlum olur ki, heç nə, heç nə ilə tanış deyirlər. Sadəcə qulaqdan o təbliğat vasitələrinin, qara piyar məhsullarını qəbul ediblər, mühakimə etmədən bu insan haqqında, bu məzlum insan haqqında vicdana sığmayan sözlər deyirlər. Əgər siz də bu yolun yolsuzsa və hökumətdən tapşırıq almayan vicdanlı insansınızsa, mən bu efir vasitəsilə çağırış edirəm sizə. Özünüzə əziyyət verin. Bir gününüzü demirəm, bir 4 saatınızı xərcləyin, çayınızı qoyun qarşınıza, kompüterdə önünüzə, vurun Google-a çıxacaq materiallar hamısı, Nardaran hadisələrində iştirak edənlərin ifadələri, vəkillərin dedikləri və özünüz qərar verin, nə natiqə qulaq asın, nə digərinə qulaq asın, görün ki, bu insanların başına nə onu gətirirlər. Hacı Talihin başına gətirilən son hadisə tək bircə məsələyə hesablanmışdır. Efirimizə zəng gəlib, bir dəqiqə zəhmət olmasa bizi xəttə gözləyin, mən fikrimi tamamlayayım. Əziz dostlar, Taleh Bağırzadə özü və orada onunla bircə tutulan insanlar ifadələrində dedilər ki, hökumətin bandat dildə onlara verdiyi işgəncələrdən əvvəl təklifləri olub. Təklif ediblər ki, çıxın, sizə nə işgəncə verir, nə bir şey verir, çıxın Milli Şuranın əleyhinə bəyanat verin, Əli Kərimin əleyhinə bəyanat verin. Bununla da məsələ bitsin və sizə də şərait yaradaq, maaşlar verək, sərvət verək, dövlət verək, yaşayın da özüsün. Gedin orada da şəriyyət məsələlərindən danışın, nə bilin, namazdan, başqa savab işlərdən danışın. Tək ki, siyasi meydandan çəkinin, xalqı narahat edən problemlərdən danışmayın. Taleh Bağırzadə və dostları buna getməyin və buna görə də ağır işgəncələr görür. Hökumətin məqsədi bundan ibarət idi ki, bu sivil, dinc müxalifəti, etirazçıları terrorçu qılafında təqdim etsin. Bütün dünyaya Azərbaycanda etiraz edən bu sivil müxalifəti terrorçu kim təqdim etsin və onunla da böyük bir represiyalar həyata keçirdi Milli Şuranın da varlığına, son qoysun mübarizə aparan insanların da. Amma Taleh Bağırzadə və onun dostlarının gidliyi, mərdanəliyi bu planı puç elədi və ona görə də bugün kimin nə deməsindən, ağlına nə keçməsindən asılı olmayaraq Taleh Bağırzadə dünyada, Avropa Şurasında da, Amnesty International tərəfindən də, nüfuzlu yerli və beynəlxalq təşkilatlar tərəfindən də terrorçu kimi yox, siyasi məhbus, vicdan məhbusu kimi danışır. Məncə bu fakt kifayət edir ki, biz Taleh Bağırzadə günahsızdır yoxsa günahkardır, cinayət edib yoxsa etməyib, müzakirəsini dayandıraq. Bu məsələ həll olub. Biz tərəfdən yox, peşəkarlar tərəfindən, peşəkar hüquqşünaslar, yerli və beynəlxalq hüquqşünaslardan, hüquq müdafiəçilərindən gedir.
qərar veriblər ki, Taleh Bağırzadə və onunla birgə mühakimə olunanlar cinayətkar deyil, kriminal deyil, terrorçu deyil, agent deyil, günahsızdılar, yersiz mühakimə olunublar, hökumət onlara qarşı qərəzli davranıb. Bu, təkrar edirəm, yerli və beynəlxalq hüquq müdafiəçilərinin rəyidir. Biz indi birazdan Nardaranda öldürülən polislər barəsində bəzi həqiqətləri deyəcəyik, hələ ki, efirimizə zəng edən yoldaşı dinləyək. Alo, buyurun, eşidirik sizi. Alo. Hər vaxtınız xeyir olsun, biraz zəhmət olmasa uzadan danışın, eşidirik sizi. Səsiz çox zəif gəlir. Buyurun, buyurun. Çox zəif gəlirsiniz səsiz, qardaş. Alo. Bey, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Orada zəhmət olmasa kompüterin səsini alın. Əziz dostlar, siz də yayını bacardığınızda paylaşın ki, daha çox insan burada Hacı Taleh barəsində apardığımız müzakirədən xəbər tutsun və sizin də imkanınız olacaq ki, efirə zəng edib fikirlərinizi deyəsiniz. Buyurun, eşidirik. Bey, həzən mən də zəng edib məni Hacı Taleh ilə bağlı və Nardaranda olan hadisələrlə bağlı mən, yəni bildiyim və bu hadisələrdə, yəni canlı üzüm iştirak eləmişəm, yəni o hadisələrlə bağlı. İstəyirdim bir iki məsələləri sizə çatdırım. Buyurun, buyurun. Siz Nardaran sakinsiniz, yoxsa o hadisə baş verəndə orada olubsunuz? Bəli, Nardaran sakiniyəm. Bünyatov Ələmdar, Bünyatov Əhlifəsin əmsi olur, Bünyatov Rəfailin, Bünyatov Fərailin ölənlərin əmsi olur. Allah rəhmət eləsin, əziz izləyicilər. Onda bizim efirimizin çox vacib bir qonağı var. Yəqin ki, siz o mərhumları adların xatırlamasanız da hadisə zamanı bilirsiniz ki, orada Bünyatovlar ailəsindən iki nəfər vəfat edib və biri də hazırda Azərbaycan hökumətinin olduqca rəhimsiz, anti-insani davranışı nəticəsində şikəst olan, birinci qrup şikəst olan Əbülfəz Bünyadov bugün həbsxanada saxlanılır. Adam birinci qrup əlildir, tamamilə şərlənmiş şəkildə həbsxanada saxlanılır və onun əmsi oğludur hazırda bizlə danışan. Buyurun, bəzi zəhmət olmasa da eşidirik sizi. Hər vaxtınız xeyir olsun. Bəli, mən bir iki məsələyə toxunmaq istəyirəm. Taleh Bağırzadə ilə bağlı deyirlər ki, dövlət qruplarından gəldilər, Nardaranda Taleh Bağırzadə ilə görüş keçirdilər və Taleh Bağırzadə dedilər ki, Nardarandan çıxılsın. Xeyr, bu bir yalan söhbətdir. Taleh Bağırzadə ta tutulandan qədər Taleh Bağırzadənin yanında olmuşuq və Taleh Bağırzadənin də yanına kimlər gəlib, kimlər gedib, onların şahidi olmuşuq. Yəni, Nardaranda bu bizim evimizdə olub. Və onun yanında gələn qonaq da ki, yəni bilinir ki, kim gəlir mömindir, ya müsabətçidir, ya müxalifətçidir, ya əqdərdir, yəni kimlər gəlib gedirsə, yəni bir şeylərin hamısı şahidi olubdur. Yəni, hükümət tərəfindən qalandı. Hükümət tərəfindən bu vaxta qədər bir dənə adam gəlib deməyib ona şəxs Taleh Bağırzadə ki, Nardarandan çıxınə, boşun, gəldinə şəhərə, şəhərdə sənin işimiz var. Məsələn, mən bir əsas məsələyə toxunmaq istəyirəm. Bir dəqiqə üzr istəyirəm. Yəni, o vaxtda Nardaran, əziz dostlar, Nardaran hadisəsi baş verənə qədər Taleh Bağırzadə dəfələrlə polisə çağırılıb, gedib. MTN-ə çağırılıb, gedib. Yəni, bu necə terrorçu ola bilər ki, dövlət idarəsi bunu danışığa çağırır, bu da gedir. Və bunlar Taleh Bağırzadənin Nardaranda təslim ol kimi çağırışın heç zaman eləməyiblər. Ediblərsə, çıxarsınlar, ortaya bir sənəd qoysunlar. Buyurun. Bəy, bu ümumiyyətdə bu oyun, yəni ümumiyyətdə bu planlaşdırılmışdı Nardaranın başında. Yəni, Taleh Bağırzadə ki, bir gün Nardarana gəldi, Nardaranda qonağımız oldu, müsafirimizdir, canımızdır, digərimizdir, qardaşımızdır. Yəni, biz onu bir qonaq kimi dəvət edirik. Gəldi qonaq kimi, mən evimdə 10 gündə qalıblər, 15 gündə qalıblər, heç kim mənə deyə bilməz ki, sən qonağı öbündən qovdur, düzdür deyil. Təbii. Onu heç kim deyə bilməz, qonaq mənim, qonaq Allahın qonaqdır, iki. İkincisi də ki, bunu dövrət bir oyun oynadı. İminnavoy Nardaran üçün, İminnavoy deyə ki, Taleh Bağırzadənin özü üçün. Nardaranda iki dənə polis əməkdaşı öldü. Bilirsiniz hər halda onu. And ola Allaha deyirəm sənə, mən o atışmada üst-böz iştirak eləmişəm. Onlar bizi güllə atıblar, biz onlara daş ətirdik.
And ola Allah'a deyirəm sənə ki, bizdə silah söhbəti olmayıb, deyirlər ki, nadiranlarda silah olur və tabi tərəfdarların əlində silah olur. Bu əslində yalan söhbətdir, dinliyində. İkincisi, o da deyirlər, qumbara atılır. Əgər birdən ev, hələ deyirlər ki, həyətə girəndə, bir dənə balaca qapıdır, həyətə girəndə, həyətin üç tərəfi evdir. Balacadır, hələ deyirlər, bir soğuk, bir soğuk da yox da, deyim sənə, bir 30 kvadrat həyətdir. 30 kvadrat həyətin içində əgər qumbara atılırsa, bu qumbaradan iki dənə polis əməkdaşı dünyasını dəyişirsə və siyahçı, durun, sual çıxır ortaya. Bu askollar qumbara partlayırsə, qumbaranın yeri olar, deşiyi olar, qəlpəsi olar. Biz o barədə danışacağız, bəy. Mənim indi o barədə faktlarım var, təqdim edəcəm. İzləyicilər də o ölümlə bağlı məlumatları biləcəklər. Sizin başqa fikriniz varsa buyurun deyin, yoxdursa xudafizləşək, mən o faktları təqdim edəcəm. Bir onu bilirəm ki, mənim özümə şəxsən dindiriblər, deyiblər mənə ki, deyilən ki, Nardaranda olan hadisələri Eldar Mahmudov tərəfindən və törədilib və Eldar Mahmudov tərəfindən Talib Bağlı Sadiyə və Nardaranlara silah verilib. Eldar Mahmudovdur ki, bildiyimiz kimi Nardaranda da bağlı, yəni yaraşırlar, yəni ki, Eldar Mahmudov silah verib bizə və Eldar Mahmudov da dövlətlə kontrektdə olan adam, yəni Eldar Mahmudov, Nardaran cəmatı və Talib Bağırsadan da ki, hökumətə qarşı silahlandırıb və hökumətə qarşı çağırdı. Bunu kim deyib sizə? İstintaqda təşkil olunmuşdu belə bir şey? Bəli. Təbii ki, mənə deməyiblər, mənimlə yüzlərlə, minlərlə insana deyiblər. İki gündə 42-ci polis bölmənin rəisi. Eldar Mahmudov, bir dəqiqə özür istəyirəm. Eldar Mahmudov ifşa olunandan sonra bu təşrif olunub sizə? Bəli, bəli, Eldar Mahmudov ifşa olunmuşdu. Talib Bağırzadə bilirsiniz ki, ara günü Eldar Mahmudovdan çıxış elədi. Yəni, Talib Bağırzadə də ayrı insandır. Bilirdi ki, əvvəli keçdəzi buna hansı bir təşkilatla bağlayırlar. Hətta Talib Bağırzadə də ki, çıxdı Eldar Mahmudov bildirdi. Hakimiyyəti də sözlə bildirdi ki, əgər bir günləri ölkənin onurlu tutumu bir günləri Azərbaycan dövlətinə, Azərbaycan ölkəsinə xəyallıq edirsə, daha bu danılmaz bir şeydir ki, bir günlər fakt göz qabağındadır. Bir gün ölkənin onurlu tutumudur bu, bir günlər xəyallıq edirsə ölkəsinə, dövlətinə, millətinə, qalsın bu qulu idarələr olsun, daxil işlər nazir olsun, mütəşəkkül olsun. Vallah, billah, biz gözümüz şahidə olmuşuq, iki dəfə, üç dəfə, dörd dəfə, nələdə bu tür mənə şeydən bağımsızın mütəşəkkülən önü çıxar bayrə. Təşəkkürlər, bəy. Bəy, təşəkkür edirəm Zəngiz üçün. Mən indi orada ölən, öldürülən polislərlə bağlı əlimizdə olan məlumatları təqdim edəcəm və çox yaxşı oldu siz bizlə əlaqə saxladınız. Biz zaman-zaman bu mövzuya toxunacaq və sizin də zənginizi gözləyəcək ki, bu Nardaran müəmmasını insanlarımıza lazımı qaydada çatdıraq. Təşəkkür edirəm. Əziz dostlar, mən indi keçmək istəyirəm Nardaranda öldürülən polislərlə bağlı müəmmaya. Xahiş edirəm, zənglərinizi bir qədər saxlayın. Çünki mən indi o faktları deyim. Faktları deyəndən sonra şərait yaradacağım ki, siz də fikirlərinizi deyin və yayımı da maksimum paylaşım, çox xahiş edirəm. Xahiş edirəm. Mən interneti ayırdım. WhatsApp-a zənglərinizi bir qədər aram verin. Birazdan şərait yaradacağım. Siz də efirə zəng edib Talib Bağırzadə barəsində fikirlərinizi deyəsiniz. Əziz dostlar, deməli, Nardaranda o əməliyyat zamanı iki polis həyatını itirdi. O polisin Talib Ağırzadə tərəfindən öldürülməsi məhkəmədə təsdiqin tapa bilmədi. O baxımdan təsdiqin tapa bilmədi ki, qarşı tərəf prokurorluğu inandırıcı dəlillər ortaya qoya bilmədi. Vəkillərin, mühakimə olunan şəxslərin orada qaldırdığı suallar, vəsadətlər, istintaqı çox çıxılmaz vəziyyətdə qoydu. Bu barədə Azadlıq qəzetinin bir zaman, yəni o məhkəmənin sonunda dərc etdiyi məqalə var idi. O məqaləni mən indi sizə nümayiş elətdirim.
Yəqin indi efirinizə gələcək, efirinizə gələcək məqalə. Məqalə belə idi. Nardaran qətliamının sir pərdəsi aralandı. Bu məqalə, deməli, 2 il bundan əvvəl dərc olunmuşdu. Mən indi o məqalənin, məqalədə polislərin ölümü ilə bağlı məqamları sizin diqqətinizə çatdıracağım və özünüz orada ağıllı insanlar kimi qərar verəcəksiniz ki, bu polislər doğrudan mı Talib Bağırzadə və onun tərəfdarları tərəfindən öldürülüb, yoxsa əməliyyatın naşıcasına aparılması və yaxud da qəsdən bu Talib Bağırzadə ilə terrorçu obrazı verməkdən ötürü orada polislər öldürüblər. Yer gəlmişkən məhkəmə zamanı Talib Bağırzadə dəfələrlə çağırış etdi o mərhum polislərin yaxınlarına, bildirdi ki, biz sizin övladlarınızı öldürməmişik, siz gedin övladlarınızın qətlini yaxşı-yaxşı araşdırın, qatilləri başqa yerdə axtarın. Baxın, demək, burada 3 punkt var. 3 punktu mən sizə oxuyacağım həmin məqalədə və o punktlar üzrə siz də qərar verəcəksiniz ki, bu polisləri doğrudan da Talib Bağırzadə və tərəfdarları öldürüb, yoxsa öz həmkarları. Məqalədə qeyd olunur. Doğrusu, yarım illik məhkəmə prosesində o iki polisi kimin öldürməsi məsələsinə aydınlıq gəlmədi. Amma polislərin Talib Bağırzadə və onunla birlikdə həbs olunanlar tərəfindən qətlə yetirildiyinə də çox əsaslı şübhələr var. Bu əsaslar nədən ibarətdir? İndi o əsasları biz oxuyaq. Bir qəlpəli qumbara olubmu? Cinayət işinin materiallarına görə, polislərdən biri ayağına dəyən qumbara qəlpəsinə görə qanaxmadan dünyasını dəyişib. Amma məhkəmə boyu o həyətdə qumbara atıldığını təsdiqləyən bircə fakta ortaya qoyulmadı. Nə qumbara atıldığını görən var, nə də həyətdə qumbara partlayışının əmələ gətirməli olduğu çuxur var. Nə də ortada o qumbaranın qəlpələri var. Bəşər tarixində hələ ki, tək qəlpəli qumbara mövcud olmayıb. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları məhkəmədə ifadə verəndə dedilər ki, eyni vaxtda bir-birinin ardınca təxminən 20 nəfər həyata daxil olur. Necə olur? 20 nəfərin arasında atılan qumbaranın bir qəlpəsi polisin ayağına dəyər, o birilərinin isə burnu da qanamır. Təqsirləndirən şəxslərin bir neçəsi də ifadələrində bildirmişlər ki, əməliyyat zamanı polislərin bir-birinə atma, özümüzünkilərə dəyir deyə qışqırması eşidilir. Üçüncü punkt. Zirəli gödəkçədən güllə necə keçir? Həlak olan polislərlə bağlı diqqət çəkən başqa bir məqam onların üstündə olmuş silahlar və əynindəki gödəkçələrlə bağlıdır. Məhkəmədə dindirilən polislərin dediklərindən belə məlum oldu ki, onların hamısında zəfər odlu silahları avtomat olub. Deyirlər ki, Talib Bağırzadə və tərəfdarlarının silahlandığı terror dövlət çevrilişi hazırladığı haqda məlumat daxil olduğuna, dini ekstremistlərlə qarşı əməliyyata getdiklərinə görə silahlanmışlar. Eyni zamanda onu da bildirirlər ki, həlak olan İki polisdə, İsmail Tağıyev və Vüqar Nəsibov da isə rezin güllə atan silahlar olub. Polislərdən biri ayağından qəlpə, o biri isə qarın boşluğundan güllə yarası alıb. Dindirilən polislər isə onların əynində qorucu jilet olub. Dindirilən polislər deyir ki, onların əynində qorucu jilet olub. Bəs o zaman güllə qarın boşluğuna necə dəyib? Belə əziz dostlar, yəni mən indi oxuduğum bu polislərlə bağlı məqamlar idi. Yəni məqalədə də açıq şəkildə şübhələr nümayiş olunur ki, Talib Bağırzadə və onun dəstəsi Nardaranda heç bir silahdan, heç bir partlayıcı maddədən istifadə etməyib. Əgər etsəydi, siz də bundan razılaşarsınız ki, hal-hazırda videolar dövrüdür, telefon, ağıllı telefonlar dövrüdür və o əməliyyata gedən insanlar da yəqin ki, orada müxtəlif çəkilişlər aparmışdı və o çəkilişlər nümayiş etdirilərdi. Belə bir hal olmayıb, vəkillərin qaldırdığı
vəsadətlərdə də biz dəfələrlə görmüşük ki, istintaq orqanları o polislərin meyitlərinin ekspertiz olunması ilə bağlı dəfələrlə fikir səsləndirdilər, vəsadətlər verdilər, amma istintaq onların məhkəmə, onların heç birini təmin etmədi. Və bu yazıda da siz kifayət qədər əsaslı faktları gördünüz ki, məhkəmə o polislərin doğrudan da Talib Ağırzadəgil tərəfindən öldürülməsi araşdıra bilməyiblər. Alo, buyurun, eşidirik sizi, efirdəsiniz. Alo, salam, aleyküm, Natiq bəy. Aleyküm, salam, xoş gördük. Natiq bəy, bu, mən Talib Barızadə qardaşım saxında danışmaq istəyərdim. Buyurun, eşidirik sizi. Talib Barızadə bugün milləti düşünərək belə qəddar rejimin qarşısında səsini, haqq səsini ucaqdı. Bu qəddar rejim ona elədiyi zülmə, göz yumur bizim bəzi Azərbaycan vətəndaşları onun haqqında elə sözlər yazırsa, Talib Barızadənin haqqı bu dünyada da, o dünyada da onların boyunlarındadır. O İlham Əliyev rejiminin qəddarlarının, quldurlarının, o nazorların ilədikləri günahlarda, büyükü gündə Talib Barırzadəni düşünən adlandırıqları insanlara boyuna yazılır. Çünki onlar o günahlar şərik olurlar. Çünki haqqı deyəni qoyub, qəddar bir rejimin tutduğu işi dəstəkləyir bizim millətin bəziləri. Talib Barırzadə tək özünü düşünür, milləti düşünür, haqqı deyir. Haq deyən söz deyənlərin həmşə dilini kəsərlər. Belə şey deyəni bizim millətin göz yummağı həqiqətən heç belə bağışlanılmaz deyil ha. Onun, o türmədə onun olunan zülümləri, işgəncələri mən eşidəndə mən həftələrlə mən özümə gəldə bilməmişəm. O da bir ananın övladıdır. Nazir balası, məmur balası, insan öldürür, ona 15 yılda iş kəsmirlər. Bir insanı 15 il, 20 il ailəsindən ayırıb, İçəridə siz ona eləmədiyiniz işgəncələr qalmasın. Bizim də bəzi insanlarımız o işgəncə yapanları təsdiqləsin, Talib Barızadəni haqsız çıxartsın. Məncə bunun səbəbi bəzi dostlarımızın, bəzi vətəndaşlarımızın tənbəlliyində, belə deyək, özünə əziyyət verməməsindədir ki, məsələləri özləri araşdırmır. Elə hökumət mətbuatının, televiziyasının, təbliğat vasitələrinin dediyi yalanlara uyurlar. Bəziləri qorxalıq edir, yəni haqqı deməyə qorxurlar və ona görə Talib Ağırzadəni düşmən kimi qələmə verirlər. Bəziləri isə sadəcə xaindirlər, sadəcə bu millətin, bu ölkənin vicdanlı insanlarına qarşı düşmənçilik edirlər və mən amma ümid eləyirəm ki, artıq insanlarımız ağı qaradan seçməyə başlayıb. Bir çox insanlarımız Talib bəyin haqqı bizim bütün Azərbaycan xalqının boynundadır. Onu büyüncü gündə qalxıb əyana müdafiə edəməyən, nümayişdən qorxub nümayişə getməyənlər, heç olmasa, İzləyicimizin nəsə səs problemi yarandı. Xanım, sizin səsinizi mən eşidə bilmirəm. Ona görə mən ayırmalı olacağam sizi efirdən, üzrlü sayın. Təşəkkür eləyirəm, minnətdaram. Əziz dostlar, burada mən baxıram, bəzi şərhlər var, yazırlar ki, niyə görə Talib Ağırzadəni, başqa siyasi məhbuslarımızı da işıqlandırın. Bu nadanlıq deyim buna, nə deyim, bilmirəm. İnsanlar belə şərhləri necə rahatlıqla yaza bilir. Birincisi, niyə görə Talib Ağırzadə yox? Talib Ağırzadə də bizim Azərbaycan vətəndaşımızdır və mən dönə-dönə təkrar edirəm. Talib Ağırzadəni siz cinayətkar kimi görə bilərsiniz. Terrorçu da deyə bilərsiniz. Amma sizin sözünüzlə nəsə ölçən yoxdur ki, Talib Ağırzadəyə ölkədə fəaliyyət göstərən iki ayrı-ayrı hüquq müdafiə təşkilatları, beynəlxalq təşkilatlar siyasi məhbus adı verir. Siyasi məhbus nə olduğu bir araşdırın. Şərh yazmazdan əvvəl bir düşünün ki, siyasi məhbus nə deməkdir? Siyasi məhbus heç bir cinayəti, heç bir kriminalı olmayan insanın hakim rejim tərəfindən şərlənib günahsız yerə zindana atılmasıdır.
Belə bir insana siyasi məhbus deyirlər. Və biz, mən Efrin əvvəllə deyirəm, ona görə Talib Ağızadından danışırıq ki, bugün Azərbaycan həbsxanasında olan 150-dən artıq siyasi məhbusun böyük əksəriyyəti dindarlardır. Yəni, dini inancına görə həbs olunan insanlardır və onlar da bizim vətəndaşlarımızdır. Tam haqları var ki, heç bir ayrı seçkiliyə məruz qalmadan biz onları müdafiə edək. Bugün Talib Ağızadə barəsində danışdıq, dünən Seymur Əci barəsində danışdıq, sabahları bir başqası barəsində danışacaq. Yəni, nə qədər ki danışa bilirik, nə qədər efir imkanımız var, biz bu insanları hər gün yad edəcək, hər gün xatırlayacaq və bizim azadlıqda olan insanlarımızın da borcudur ki, Talib Ağızadə olsun, Gözəl xanım bayramlı olsun, bugün ad günü olan Qarabağ qazisi Asif Yusuflu olsun, Qarabağ qazisi Babək Həsənov, gənc bizim orada əzab çəkən qardaşlarımız İlkin Rüstəmzadə, Qiyas, Bayram, Seymur Həzi, Fuad Qəhrəmanlar, bunların hamısını xatırlamalıyıq, yad etməliyik. Və nəhayət mən bir məsələni qeyd etməliyəm. Nədənsə bəzi qərəzkarlar Talib Ağırzadənin İran və şəriyyət dövləti qurmaq eşqində olduğun qabardan insanlar, nədənsə Fuad Qəhrəmanlının adı gələndə sul var. Niyə? Çünki Fuad Qəhrəmanlı adı həm Talib Ağırzadəyə qarşı bu çirkin, yalancı kampaniyanı ifşa elədi, həm də yalancı din təəssübkeşlərin və yaxud da din düşmənlərin ifşa elədi. Fuad Qəhrəmanın adı üç müxtəlif cəhvədə ifşa prosesi apardı. Bu da ondan ibarətdir ki, Fuad Qəhrəmanını bildiyiz kimi Azərbaycan Xalq Cəbhəsi Partiyasının dünyəvi, sekulyar, demokratik bir partiyanın sədr müavinidir. Onu gətirdilər Talib Ağırzadə ilə eyni maddə ətrafında, eyni iş ətrafında mühakimə elədilər və Fuad Qəhrəmanı 10 il azadlıqdan məhrum oldu. Yaxşı, Talib Ağırzadə tutaq ki, dindardır, ruhanidir, dini təhsil alıb, hərçən Talib Ağırzadə dönə-dönə müsahibələrində deyib ki, mən Azərbaycanda şəriyyət dövləti qurmağın bir planım, bir niyyətim yoxdur. Biz Azərbaycanda sadəcə qanunların işləməsini istəyirik və onu istəyirik ki, dindar, qeyri-dindar bütün bizim vətəndaşlarımıza qanunla normal, sivil şəkildə rəftar edilsin. Amma indi Talib Ağızadənin bir dini, dindar obrazı var. Bəs Fuad Qəhrəmanlılar da eyni maddələrlə tutublar, onu həbs verirlər. Niyə görə Talib Ağızadəni müdafiə eləməkdən onun dindar, ruhani olduğuna görə çəkinən insanlar Fuad Qəhrəmanını müdafiə etmirlər? Niyə onun adını dillərinə gətirmirlər? Çünki qorxurlar, çünki yalancı olduqların özləri də daha yaxşı bilir. Talib Ağızadəni müdafiə eləmirsən, Fuad Qəhrəmanını müdafiə elə. Amma edə bilmirsiniz, ona görə ki, cəsarətiniz buna imkan verir. Ona görə ki, Azərbaycan hakimiyyətindən bəzi insanlar möhkəm qorxur. Mən onların qorxularını başa düşərdim. O halda ki, yalanla danışmasın, elə susmaqla günləri keçsinlər. Amma bir çox insanlar öz yalanların kompensasiya eləməkdən ötürü günahsız insanları şərləyirlər. Həbsxanada olan insanları şərləyirlər. Və bir insafınız olsun, 20 il, 10 il bu insanlara heç nədən azadlıqda məhrum ediblər bu adamlar. Öz ailələrindən, öz əzizlərindən, doğmalarından uzaqlaşdırıblar. Hansı məhrumiyyətlərə, işkəncələrə məruz qoyurlar. Ürəyiniz soyunma olur. Siz də onları ləkələyirsiniz. Siz də onlara böhtan atırsınız, iftira deyirsiniz. Bir vicdanınız olsun. Və bir məqam da var. Bu Talib Ağırzadə və onun tərəfdarlarından mövzu açılanda bəzi dostlar deyir ki, bəzi yoldaşlar deyir ki, bəli, doğrudur, onlar şərlənib, onlar məzlumdurlar, onlar işgəncələrə məruz qalıb. Amma bilirsiniz necədir, onlar gələcəkdə filan-filan işləri görəcəkdilər. Nə bilim, Azərbaycana şəriyyəti gətirəcəkdilər, içki içənlər asacaq edilər, şallarlayacaqdilər və s. Əz dostlar, bu utopiyadır. Belə xəyallarla insanı mühakimə etmək olmaz. Yəni, gələcəkdə kim neyinəyəcək, onu nə siz bilə bilərsiniz, nə mən bilə bilərim.
Bəlkə mən bu efirdən sonra sabah dünyanın ən qatı cinayətkarı olacam. Ən belə ağır cinayətlərə yol verəcəm. Və bu kiminsə ürəyinə gəlir. Kimsə bunu düşünür. Axı kiminsə ürəyinə nəsə gəldiyinə görə insanları mühakimə etmirlər, məhkəməyə çəkmirlər. Hüquq deyə bir anlayış var. Hüquq konkret əmələ görə, törədilmiş hərəkətə görə insanın cəzalandırılmasını tələb edir. Kiminsə xəyalına, ehtimalına görə yox. Yəni, bütün bu dediklərini ümumiləşdirərək onu demək istəyirəm ki, Talib Ağzadə və yaxud da Natiq Ədlov və yaxud da qeyri biri gələcəkdə hansısa bir cinayəti edə bilər deyə insanı mühakimə etmirlər, insanı tutub həbsə atmırlar. Əməl varsa ona görə mühakimə oluna bilər. Yox, mən düşünürəm ki, belə olacaq, belə bir şey yoxdur. Sənin xəyalına görə, sənin təxəyyül məhsula görə insanları zindanda saxlamaq olmaz. Bu qədər əziz dostlar, mənim deyəcəklərim hələlik bundan ibarətdir. Amma bizim mövzumuz istər Talib Ağırzadə və Nardanan hadisəsinə görə, istər digər siyasi məhbuslarımıza görə davam edəcək. Məqsədimiz, məramımız bu günahsız insanları dərhal azadlığa buraxmaqdır. Onların azadlığına nail olmaqdır, ölkəmizin azadlığına nail olmaqdır və belə bir imkanı Milli Şura bizə yaratmaq istəyir. Bu niyyətlərlə bağlı ayın 2-sinə, martın 2-sinə miting elan olunub. Çox istərdim ki, bu mitingin təbliğində, təşkilində günahsız siyasi məhbusların azadlığını istəyən, onlara ürəyi yanan hər bir şəxs iştirak etsin. Sağ olun, sağlığına qalın, gecəniz xeyrə qalsın, növbəti proqramda görüşənə qədər.